Sizin bu xəbərdən sonra mən o qədər fikirləşmişəm ki, deyirəm ilahi, görün gedib oranı görəcəm mən. Yəni bu, inanmıram ki, hələ yolda olsaq da gedib ora çıxa biləcəyik. Orada böyük bir çinar ağacı var. O çinar ağacı, mən deyim ki, 400 ildən yuxarı yaşı var. İndi o çinarı görməyə o qədər həsrətindəyəm ki, 42 yaşında tərk etdiyi doğma kəndi Zabuxa yenidən ayaq basmaq, oranın torpağını, suyunu, bəhs etdiyi çınar ağacını bir daha görmək Telman Əşrəfova gerçək deyil, sanki bir yuxu kimi gəlirdi. Gecə çəkiliş qrupu və həmkəndləri ilə çıxdığı bir neçə saatlıq yolun sonunda nəhayət ki 30 illik yurt həsrətinə son qoyuldu. Laçından olan bir neçə məcburi köçkün öz evlərinə, daha doğrusu evlərinin qalıqlarına baş çəkdilər. Laçına gəldik, Laçının torpağını onun 30 ildən sonra ziyarətimizi qəbul elətdirən şəhidlərimiz var. Allah onlara rəhmət eləsin, qazilərimiz var, Allah onlara can sağlığı versin. Prezidentimizin canı sağ olsun ki, bax bu sevinci bizə yaşatdı. Biz gedib öz torpağımızı, öz kəndimizi gördük, öz kəndimizdəki ab-havanı gördük. Ev olmasa da o torpağı biz dizin-dizin sürünüb o torpağa, torpaqdan öpdük. 30 az il iş deyil. Deməli, 42 yaşında mən oranı tərk eləmək. Uşaqlığım, gəncliyim o yerdə keçib. Ona görə də bizim üçün çox əzizdir. Kəndi görəndə, o ətrafa baxanda, mən deyərdim ki, o kətdə bir dənə salamat ev yoxdur. Hamısını daşında, üstünün materialında, hamısını darbadan dağıdıblar, aparıblar, yeniblər. O çinarın əzəmətini görmədim. Nə də ora gedə bilmədim ki, getmək mümkün deyildi, hələlik minalaşdırılıb oralar. Ona görə də girmək mümkün deyil deyin. Onun bir dənə qanadı qalıb. Laçın sakinləri tezliklə öz evlərinə yerləşmək, buranı dirçətmək, yenidən abad bir elə çevirmək arzusundadılar. Mən çox sevinirəm ki, bir Laçın vətəndaşı, Sus kəndinin bir vətəndaşı olaraq bugün gəlib, mən öz kəndimizi dağılmış vəziyyətdə də olsa gördüm. Allahın izni ilə bizim bərqərar olsun, köç olsun, biz onu özümüzdə, çadırda da olsa, tikib orada yaşamağa, yəni biz, mən şəxsən bir Sus sakini olaraq, mən ona razıyam. Birbaşa fikrim də odur ki, arıçılıqla məşğul olum. Mən işğaldan əvvəl də elə təzə damazlıq eləmişdim ki, istəyirdim ki, bir iki ildir saxlamışdım. Ondan sonra işğal olundu, artıq arılar qaldı orada, ondan sonra da heç onunla məşğul ola bilmədim. Bilirsiniz, mən sizə açıqın deyim. Bitkiçiliklə məşğul ola bilərəm, heyvandarlıqla da, quşçuluqla da, təsərrüfatla məşğul olmağa, hər şeyə mən bacarıram. Niyə bacarmayım ki? Mən kənddə böyümüş adam deyiləm. Nə də onu mən bacarmayım, hansı ki də onu mən görmüyüm. Heyvan da saxlayaram, qoyun da saxlayaram, quş da saxlayaram, bostan tərəvəz də əkə bilərəm. Bizdə torpaq da var, su da var. Deməli, torpaq var, su var, hər şey var, həyat var. Səfər zamanı məcburi köçkünlərə Avropa İnsan Haqları Məhkəməsi yanında Azərbaycanın səlahiyyətli nümayəndəsi, Ali Məhkəmənin sədri müavini Çingiz Əskərov müşahidə edib. Bu bizim ikinci artıq səfərimizdir bu kəndlərə. Çıraqlı, Kəmallı, Ağbulaq kəndlərinə, həmçinin bu Laçın dəhlizindən keçməklə bağlı. Bilirsiniz, keçən dəfə də biz bir gedəndə çox böyük bir hisslər keçirmişlər. Biz də bərabər, çünki artıq 15 ilə yaxın biz bu şəxslərlə bir yerdə çalışırıq. Biz bu Avropa Məhkəməsində onların şikayətinin olmasına baxmayaraq Azərbaycan dövləti yaxından iştirak eləmişdi və biz də bu işdə iştirak etmişdi. Və əlbəttə ki, bunların bu şəxslərin hissləri həm birinci səfər zamanı, həm indi də yenə də bilirsiniz, elə gözəl yerlərimiz, yerlərdir, elə gözəl vətənimiz var ki, bu mənzərəni görəndə bunların divarları da qalsa da bu evlərin, amma yenə də bunların doğma yurdlarıdır. Onlar o yurdlara qayıtması əlbəttə ki, böyük hisslərdir və biz bunlarla bir yerdə bu hissləri keçirdik. Qısa bir zamanda istər Sus, istərsə də Zabux sakinləri və Laçın şəhərində yaşayan soydaşlarımız, bir vaxtlar yaşayan soydaşlarımız yenidən qayıdacaqlar, yenidən bu torpaqlarda, yenidən bu məmləkətdə yaşayış, yenidən bura böyük qayıdış həyata keçiriləcək və Azərbaycan xalqı bu torpaqları yenidən dirçəldəcək.